Bugün 18 avqust 2001-ci il tarixdir. Bu bizim ömrümüzə, günümüzə çox ürək dolusu sevinç gətirən bir tarix. Bugün biz Adil müəllimin övladı Rəşadın kiçik toy məclisinə yığışmışıq. Bu toy məclisinin çox əlamətdar xüsusiyyətləri var. Bizim bu məclisə ilk növbədə gözəllik verən çox şaxəli qonaqlar müxtəlif rayondan, müxtəlif kəndlərdən daha bir gözəllik verən. Biz bugün vüqarlı qoşqarla, yaşıl meşələrlə üzbəyəcəyik. Bu üstünkar təbiətdə biz ürəyimiz açılır, bu məclisə yığışmışıq. Bu şərəf bizə qismət olur. Bura eyni zamanda şənlik olmaqla bərabər də təbiətin gözəlliklər sərgisidir. Bu gözəl təbiətdə yemək, içmək, demək, gülmək bizim üçün ən əlamətdar bir gündür. Tarixlər ötdükcə, illər keçdikcə bu günü biz çox yüksək həvəslə yad edirik. Bir də Adil müəllim bizim elimizə, obamızə yarayan adam olub. Bütün xeyir işlərimizin ən ağırlığın çinlərində daşıyan adam olub. Ona görə də hər birimiz onun məclisində yüksək səviyyədə iştirak eləməliyik. Buna borcluyuq. Adil müəllimin bu şənliyində iştirak eləmək bizə ki qismət olur. Bu bizim bugünkü günümüzü əsl bayram əhval-ruhiyyəsində çevirir. Ona görə də mübarək olsun, hamınızın adından deyirəm. Böyük toyunda iştirak eləyək, alim məktəbə qəbul olsun, o günü qeyd eləyək, xoşbaxt olsun. İndi Adil müəllimdən xahiş eləyərdim ki, o da qonaqlara öz ilk sözünü desin. Bundan sonra deyin, için yeyin. Nə tər lazımdır? Adil müəllim. Siz bizim əziyyətimizi çəkir, bizim xeyir işimizə gəldiniz üçün sizin hamınızın minnətdarım. Arz verirəm ki, gün o gün olsun ki, sizin hamınızın qapısında, məhləsində belə toyma qararı qurursun. Gəlirsin, hamınızın borcundan mən çıxım. Hamınız bilirsiniz, mən çoxdan çalışırdım bu xeyir işi eləməyə. Amma arzunuz o idi gedir öz vətənimizdə, öz yerimizdə edər. Bu da nə isə elə bir işdir ki, gözləmək olmaz. Mənim arzum odur ki, mən sizi, bu evladını, böyük toyla Ağbulaqda çağırın. Çox sağ olun. Sağ olun. Minnətdaram hamınıza. Sağ olun. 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 Xeyirli olsun, biz aşıqlar da bu toy təbrik edirik, mübarəkdir, az verilirik ki, öz torpağımızda, öz yerimizdə, bura da bizim torpaqdır. Amma baxma, vətən şirindir, onun böyük toyunu keçirək, bu video çəkənlər də, bu cəhmat da, sağ salamət onun böyük toyunda iştirak edəsin. Adil müəllim, səni təbrik edirik. Çox sağ olun. İcazə verin. Ustadnamə ilə aşıq məclisi açıq. Her bir elə kişinin tut ətəyindən bil sərayındadır, o leylilər eləyirlər. Zərrəcə üstündə olsa nədər yerdən taş götürsən, lələylər eylər. Mən ölmürəm. Böyütan demə, böyütan tutar adamı, kuleylər bazarda satar adamı. Cəhənnəm odundan betər adamı yoxsuluq yandırıb küləklər eylər. Xəstə qalsın, sözün deyər bu başdan. Payınma qohumdan, yatdan, qardaşdan. Özün əziyyət çəkdən, su çıxartdaşdan, ərdər dağları yol eylər eylər. Dada rəhmət sizə can sağlar. Abi təzmişsən, ya. Allah'ım. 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 Allah'ım.
görüştüm. Ben de tabağı alırım. Öyle de yapıp 70. yıl. Dedim adam koşmak için hem derindi hem beyazdı hem acıdı hem şirin zahmette zerhalay lezzete baldır için nütfesinden ayrı olan tez gösterir ispatın her ağaç kökünden biter hem meyve gözlerim batır her zay ziyara sayar başı bilir Gel bir çare aşık eletçer, sırın şahı heydere, onun damenından tutan beşlerde yanmaz nara. Birim bana nüsret verdi bugün çıktım madara, sarrat sana çıkır deyle, gör ne can olur. Kadar emeğe seveceğim sana. Bence burada konaklar çoktu, her bir firmadan, obadan gelen bir aksaklarla söz vermek meselesidir. Sizin fikriniz necədir? Ona göre de Ağbulağın yaşlı neslinin nümayəndəsi Qasım kişi burada oturup, o da yəqin öz xeyir duası var, onun da arzuları var. Onu dinleyək, sonra məclisimiz devam edir. Birinci gündə Rafiq müəllimin orada olması stolun başında eri bir dünya mənim için deyir. Sakit olun da bak. Ağbular, Şeylanlı, Laşi, Cemhatı. Birinci gündə hamımız xeyir işe dermişik. O gün olsun ki öz yerimizdə üyəyimiz isteyen kimin arzısı ne? Ne istiyor, ne arzısı var, öz yerimizde eyla bundan da şenli olsun, bundan da yaxşı olsun. Altından mahcam alın, ağlam üstüne ham aileydi. Behrat şirin sevdi, yetim yakşı yar. Tabip sensen, gel yaramı yakşı yar. Yakşı yara kısmat olmazı yakşı yar, hem sözden metrap kalan aileydi. Ne la? Onu yazılmalı da bilmezsin ki, bak bununla mahkeceğinde tüm mektup. Eşte biliş o ne? Geri de bu olsun.
Aşık diyerine de yaz mederin bir ne de yaz ömre şey payı geldi ne gül açar ne de var ol deli ömür koymaz dünya çık gezer denme kış kıza yaz vermeyi bir ne de yayı abele babalar ney keyletir vermiş şansarsın yıllara çaldır ne de bizim biraz sakit olun başlayın. Bizim bahçeyi dediğimiz kimi meclisimizde muhtelif yerlerden konaklar çoktu. Bizim meclisimizde Demir dayı da aylaşıp o da bizim konuşu Mişini kendinden de ancak bizim Ağbulağ'la alakası olan, salam aleyküm olan, xeyir şerine yarayan adamlardandı. Yəqin ki Dəmir kişinin də ürək sözləri var. İndi xahiş edirəm Dəmir kişini eşidək. Sağ ol. Allah mübarək eləsin. Allah Xudavəndə aləm hamının qapısında xeyir ismət eləsin. Öz arzusunu özünə yetişsin. Elə qaşqınıqsa da, hər kimliysə də mən büyünləri bu məclisdən, bu evdən, bu ovadan çox belə məmnun, razıyam. Həməşə Allah bu cəmaatın hamısının qapısında xeyir iş qismət eləsin. Niyə ki, bu cəmaatın büyüğün torpalanı, bu xeyir işi, bu şərəfindən, bu qəşəklər təntəni ilə yola salır. Mən istəyirəm bu cəmaatın hamısının sağlığına. Bu cəmaat sağ olsun, toy yəsi də sağ olsun, onun böyük toyun görək, toy yəsi arz elədiyi kimi, onun böyük toyunda Laçında keçirək. Sağ ol. Allah bu dəvəndə eləm. Mən arzumuz budur ki, elə bu cəmaatımız necə? Həməşə. Bunu da aşıqlara verin. Hə, Allah mübarək eləsin. Sağ ol. Sağ ol. Sağ ol. Sizin qapılarınızda belə səhnələr yoxdur. Sağ ol. Devam edelim. Sağ ol, sağ ol. Sağ ol, kulu, sağ ol. Kulunu görürüm, kulu sizi yaxşı çeksin. Kulu, kulu. Özü çeyin. Sağ ol, kulu. Allah canı sağ eylesin. Ben kasette de size bağlıyorum. Var mı? Allah canım sağ olasın. Hələskər dər vaxtdan yaxşı canana. Gənc vaxtlarda yaxşı canana. Yaxşı can yetişdə yaxşı canana. Lazım olan götürəcək. Bizim bugünkü məclisimizdə Daşkəsən rayonunun qabaq təpə kəndindən Adil müəllimin ən yaxın dostu Əli iştirak eləyir. Əli müəllim Adil müəllimlə tələbə yoldaşı olub. Tələbəlik dostluğun ən birinci şərtidir. Tələbə yoldaşı ən yaxın dost, ən yaxın qardaş, dirdaş deməkdir. Ona görə də bütün kəndimiz Əli müəllimlə dostluğu saxlayır, yoldaşlığı saxlayır. Əli müəllim də yəqin ki, ürəyə açılan bir məclisdir. Ona öz sözləri desin, onu eşidək. Mən əvvəlcə onu demək istəyirəm ki, qoy bugünkü bu şənlik məclisi mübarək olsun. Bunu mübarək eləyək. Adil müəllimə və o qardaşlara, onun simasında bütün Laçın cəmaatına, bugünkü məclisin iştirakçılarının hər birinə göz aydınlığı verir. Tək öz adımdan yox, Adil müəllim və onun simasında yaxın adamları. Təkcə mənim yox, Qavaqtəpə cəmaatının çoxunun hörmətini qazanır.
Ona görə mən Laçın cəmaatının hər birinə və hər birinizə minnətdarlığımı, təşəkkürümü bildirirəm. Və hər birinizin qəlbində olan o gözəl arzulara, gözəl duyğulara mən də şərik olduğumu bildirirəm. Mən bugün qəlbən, ürəyimdə onu arz edirəm ki... Mən ürəyim dolusu gözəl arzularla, gözəl töhfələrlə gəlmişəm bu məclisə. Mən hər birinizin qəlbində olan gözəl arzulara şərik olduğumu bildirib də, mən də o arzunu eləyirəm ki, bizə bugünkü bu məclisi qismət eləyən təbiətdən, arz edirəm ki, bugün Rəşad bəyin kiçik toy məclisinə burada yığışdığımız kimi, böyük toy məclisində Ağbulaqda öz köhnə yurt yuvanızda yığışaq, orada da yenə gözəl arzularımızı davam edib, orada yeni yeni arzular diləyək. Sağ olun, hər birinizə minnətdaram, bu məclis də mübarək olsun, sağ olun. Sağ ol, sağ ol, var ol, var ol. Buyurun, buyurun. Adem'e 100 attık, neyse yamaz değiştirdiniz çıkıyor. Veli! Veli! Qohumluqla əlaqələrimiz çox geniş olan kəndlərin nümayəndələri burada iştirak edir. Doğrudan da həmin nümayəndələrin bu şəhərdir. Doğruz müəllimlə xahiş edirəm, o da öz ürək sözlərini bu məclisə bildirsin, sonra məclis davam edir. Sağ ol, mənə söz verdiyiniz üçün sən minnətdarım. Allah Əmir müəllimin torpağı sağına sənə ömür versin. Çox şadım ki, bugün bu məclisimizi Əmir müəllimi yada saldın, onun torpağı sağına yaşayırsan, sən olun. Adil müəllim, çox mübarəkdir bu torpağı. Uşaqlarının sünnət toyu. Şeylanlı cəmaatı adından təbrik edirəm səni. Arzu edirəm ki, burada oturan yoldaşların hamısının kiminlə arzusu varsa belə hamının bu qayla arzuya nail olsun. Sağ olun. Sağ olun. Sağ olun. Uşaqların sağ olun. Uşaq barışlayın. Ha ha ha!
Sözler şair Mehbalı'ndı. Allah yolunu açık eylesin. Sağ olun. Aşık kulağınlar. Aman nezeldesin. Şair kardeş, sözlerini şair kelimini olana bir. Her kelimeden, her misrada bir netice duyanabilir. Naşı çalabilmez sazı, koşa gelmez hiç alana. Heyiftir sen, tezli sazı ustalıkla çalana. Gel bakalım. Birbirimizde işte. Tanış olacağız. Bizim kendimizin... Uşaklar işlesin. Uşaklar olan. Oğlum bir kaba koy. Sağ olun. Sen bu adamla kusura bana da söz vermiyorlar. Sağ ol. Bana söz verdiğine göre birincisi Mehmet Tanrım. Sağ ol. Birisi Atana deyip o köç dedikler. Özün sen bəxtad edin. Adil özün bilirsen ki bütün elimizin, obamızın xeyrinə də, şərinə də yarayan bir adamdır. Onun da arz edilir ki, onun cinesin büyük oyu öz rayonumuzda, kendimizde çekirəm. İkincisi de, iki ay olsa anıya ki, Allah Teala bu varlığı, bu bolluğu, bu cemaatin elinden almasın. İkincisi ki, sen öz dedenin yerinde ile bu kahtana ahalini, bu meclisi yolu verirsin. Senin de sağlığına, sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Ben içirim bir yolçilerin sağlığına, koy ben o yeşil salsın. Sağ ol. Çat. Meclisin ayağı. Meclisin ayağı. Siz hiç yerde unutulma. Ama Kurban Meryem en ahırda oturup orada müstakil respublika ilan edildi. Kurban Meryem. Söz verdim, ben sorumu size bildirirəm. Birinci bu valideyn bu uşağı üçün arzu edir, onun sağlığını. Xuda, ben de kendi arzu edirik ki, o həddi keçsin. Allah'tan arzu edirik ki, bu valideyn öz uşağı üçün ne arzu edir, onu həddi gözünlə görsün. Bir de ben öz sağlığımı deyirəm ki, ben Allah arzu edirəm ki, bu uşaqlar Qoşqar kadar, Dəli Dağ kadar bu qarlı, səxavətli kişiler olsunlar. Böyük etibarı kişi olsun. Onu sağlıyorum. Sağ olun. Balacalan sağlıyorum. Sağ olun. Sağ olun. Sağ olun. Deyilən sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Onunla bir balaca için biz de içeyim. Sağ olun. Sağ olun.
Sağ olun Rafiq müəllim, Allah Taala həmişə səni el içində əsir eləməsin. Məqsəd birdir ki, biz bu Adil müəllimin tiki oğlunun toy sünnətinə yığışmışıq bura hamımız. İstərsə bu Xaşqulaq rayonunda olan, istərsə bizim, Allah bunların da canı sağlasın. Xoş gəldi deyilir. O uşağa da Allah Taala uzun ömür can sağlığı versin. Gül olsun, bülbül olsun, kafəsi olmasın. Öz atası kimi, Adil kimi, cəmaata, xalqına xeyir verən uşaqlardan olsun. Gün o gün olsun ki, hər şeyin öz vətəni özünə şirindir. Hamı deyir, nə qədər pis olsa da deyir vətən şirindir, həqi də vətən şirindir. Gün o gün olsun ki, onun boyu toyun, bizim o Avula kəndindən görür. Bu qohum öylədir, bu ürək istəyən dostlar ki, indi gəlir, onları da dəvətnamə ilə çəkir, belə o Avula kəndində onun böyük toyunu görək. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Haydi, sağ olun. Sağ olun. Ha bir oynaq, hava çal. Ver elə. Bulur. Sağ olun, bulur. Bulur. Var olsun, bulur. Var olsun. Şüp bacağım bulur. Kime? Tut bunu. Mənim üçün. Ötçə, reklam elə deyil. Sağ olun. Sağ ol. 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 Sözləri var və Allah mənim bura böyük arzularla gəlib, onu dinləyək. Ayşə eləm, rəsəs sağ. Sağ ol, Allah ömrünüz əksin. Mənə söz verdiyinə görə. Mən bugün mənim sevincimin həddi-hüdudu yoxdur. Bunu mənə sual versəniz, niyə? Qoy mən bir-bir açım, siz qulaq asın. Biz Adil müəllim cinlə bugün yox, qədimdən kirvayıq. Bu gündə Adil müəllim gedib mənim öz əmim oğlu Güloğlan müəllim arandan götürüb gətirib ki, bu kirbalığı təzəliyə.
Sağ olsunlar ki bu ünsiyyətdə, bu münasibətdə, bu dostluqda daimi bu kirbalıq ömür boyu olsun. Amin. Bunların bu mehribançılığı əbədi olsun. Bir də istəyirəm Adil müəllimin sağlığına ki, Adil müəllim çox etiqalı adamdır. Adil müəllim heç kimlə müqayisə eləmək olmaz. Ona görə ki, Adil müəllimə Liboy uşağın, kişinin, ağsaqqalın, ağbirsəyin nə sözü olsa onu heç vaxtı yox söz onun dilindən çıxmayıb. İsaq onun sağlığına, onun qardaşlarının sağlığına, sağ onun anasının sağlığına. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Aşağı! Ne, ver bakalım bu kadar. Muhtar. Biraz sakin, he.